Ya Allah, salam aleykum YouTube kanalımız izləyiciləri. Dostlar, YouTube kanalıma zəhmət olmasa abunə olun. Ev almasaz belə heç olmasa videonu kimlər ki görür, siz Allah, siz ant verirəm Allaha. YouTube kanalım bir balaca zəifləyib, çox xahiş edirəm. Videomuzu hər kəs bəyənsin. Dostlar, sizlərə Buzovnada Ayda Parkın tam yaxınlığı. 1 dəqiqə, 2 dəqiqə oluruq Ayda Parkda. Yola yaxın, qapıya kimi asfalt yolu. 4 sot torpağın içində bağ evini təqdim edirəm. Baxın, çox gözəl evdir. Çox qəşəng evdir, əziz dostlar. Super evdir. Həyətində dekorativ ağaclar var. Bisetkası var. Manqalnisi var, su bulaq yeri var, ayaq yolusu var. Qapısı pultla açılıb bağlanan jalüzlü darvazası. Evimizin hər iki tərəfindən bu boyda məsafə saxlanılıb arxasına keçməyə. Pəncərələr hamısı qara pəncərələrdir, şəbəkədir, panoramadır. Evimiz opşisti poldur, əziz dostlar. Opşisti poldur. Yerdən kürsülüdür, qoşa daşla tikilib. Çox super yerdə yerləşir. Buradan da göstərim sizə. Keçək evimizin koridordan. Geniş koridoru var. Hələ 05 atmamışam, buyurun. Bax, 05 atım, rahat baxın. Mətbəxi. Burada bir yataq otağı. Hamam, tualet. Burada ikinci yataq otağıdır. Koridoru buradan da göstərim sizə. Baxın, belə geniş koridoru var. Burada da üçüncü yataq otağıdır. Yataq otağının içində hamam tualeti var. Hamısı da ki, yəni duş kabininə kimi qoyulub. Keçək zalda göstərim sizə. Buzovnan demək olar ki, ən gözəl yeridir, ən bahalı yeridir. Baxın dostlar, burada evimizin zalı. Böyük bir zalı var. Qiyməti 245 min manatdır. Nağd alıcıya qiymətdə endirim olunacaq. Əziz dostlar, dediyim kimi zəhmət olmasa YouTube kanalıma abunə olmazsınız belə. Heç olmasa kimlər ki gördü bu videonu bəyənsin, like eləsin zəhmət olmasa. Bəlkə kimsə belə bir ev axtarır, çıxsın o videomu, çıxsın o adamın qarşısına. Sağ olun dostlar, salamat qalın.